Həyatda hər bir insan seçim qarşısında durur. Sən kim olacaqsan, hansı yolla gedəcəksənsə, bu sənin seçimin, sənin qərarındır. Seçim təcrübədir. Təcrübə zamandır. Zaman isə həyatın özüdür. Bu həyatda hər kəsin öz missiyası, böyüklü-kiçikli məqsədləri var. Biri həkim olmaq, insanlara şəfa vermək üçün dünyaya gəlir. Digəri səmaları fəth etmək, göylərdə uçmaq üçün. Kimi idman alətləri ilə hamını heyrətə gətirir, kimi sənətdə yüksək zirvələrə ucalır. Fərqli insanlar, fərqli peşələr və məqsədlər. Və yalnız biri, bütün bu insanları birləşdirmək, xalqı xalq etmək, tarix yazmaq üçün dünyaya gəlir. O, milyonların lideridir. O, birincidir.